Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ATV-də iş həmkarları başladı. Mən bugün sizi Neftçaladan salamlayıram. Bura Neftçala avtomobil zavodudur. Burada istehsal olunur avtomobillər Made in Azərbaycan adı ilə. İlk dəfə bu zavodun detallı prosesin iş həmkarlarda görürsünüz. Getdim işləməyə. İş paltarımı geyindim və zavoda daxil oldum. Bura zavodun ambarı deyərdim. Kuzovlar gördüyünüz kimi rənglənmiş formada İrandan gəlir. Burada saxlanılır və xəttə ötürülür. İndi zavodun istehsal müdürü ilə danışacağım. Səhv edirəmsə, qardaş da Neftçalalıdır. Bəli, Neftçalalıyam. Necəsən qardaş? Sağ olun, yaxşı. Xoş gəldin. İş var? İş həmişə var. Burada boxlardır, qaykalardır. Bu hamısı öz ünvanına uyğun. Burada doldururlar bura. Sizi tapmaq asan olsun, bəli. Və avtokarlar vasitəsilə aparırlar. Hər şey burdan başlayır da zavodda. Bəli. Kuzov qoyulur. Avtomobilin bütün istehsal prosesinin başlanğıcı burdandır. Bu vərək burada işi kim aparır bu qardaş? Maşın daxil olan kimi. Vurmuşsa artıq. Bəli, artıq vurmuş. Nə iş görülməlidir? Bu formda yapışdırırsınız. Bəli, burada ayın tarixi və maşının ban nömrəsi. Ban nömrəsi də burada baxılır. Ban nömrəsini kim yapışdırır maşına? Yoxsa kuzovda gəlir? Kuzan üstündə gəlir. Burada gəlir, iki yerdə gəlir. Bir orada gəlir, bir burada gəlir. Başa düşdüm. Yazılandan sonra artıq yapışdırır. Və bu maşında... Bu da ehtiyat hissələrinin barkodlarını üstünə yapışdırmaq üçün kağız. Burada nə iş görür? Salam əleyküm. Nə edirsiniz siz? İzolyasiya edirsiniz motorxananı. Verin, kömək eləyim mən sizə. Sonra verin, bunu necə yapışdırım? Hara yapışdırmalıyam deyil. Bura. Daha sonra hansı iş görülür burada? Bu izolyasiyadan sonra qapının sonra airbag'in beyni. Hə, airbag'in beyni yapışdırılır. Hə, beyin bu işi var, bəli. Hə, bu qardaş ondan sonra görünür. Paralel olaraq o işi görür, bu işi. Hə, başa düşdüm. Siz airbag'in beynini bağlayırsınız. Bağlayın. Bağlamışsınız. Sonra nə iş görürsünüz? Qapıların ortadan dəyişdirilməsi. Bunu bağlayırsan. Bu madaları bağlayırsınız da. Verin, mən bağlayayım. Hə, bundan sonra nə işdir? Burada arxada nə iş görülür? Arxada yük yerinin bağlanan kilidini vururlar. Kilid bağlanır. Gördüyünüz kimi işıq buradan bağlanır. Bağla, qardaş. Burada proses artıq eynidir.
Yorulmayasınız. Gəl köməkliyim də sizə. Sağ olun. Bunu vurmalıyıq. Necələ əsasən versən, sizə içindən. O necə içindən keçməyə? Gətir, gətir, gəl. Bu oturacağın elektron simidir. Çətin keçir, hə? O belə çətin keçir. Yəni içərisində olan işlərdən görərsiniz. Adın nədir qardaş? Vüsal. Vüsal, hə. Hələ belə keçir ora? Hə. Əli bəri tərəfə qoyun yürümləyə. Hə. Babanın qıraqlarında Hə. Gördünüz? Hə. Su keçdi bu da? Hə, keçdi, keçdi. Hayır. Sonra burada iki nənə babaları götürürsən. Bu nədir? Bu arzuların şıxıdır. Yəni qoşun. Düzgün tut, sıx, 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 saxla, saxla. Əla, bu hazır. Sür. İndi keç o tərəfə. Bax, belə eləyirsən bunu, hazır. Qoşdun bura. Gətirdin bura. Sıx da elə, o da eləmirsən. Yorulmayasınız. Burada kəmər taxılır. Bəli, burada maşının salonuna aid bir çox şeylər taxılır. Yəni, bağlanır maşının üstünə. Hər bağlanan ehtiyat hissəsinin açarının öz Newtonu var. Newtona, nə qədər sıxılmalı. Bəli, bəli. Həqiqətən maraqlıdır prosesdir. Bir avtomobilin yığılma tarixçəsini görmək maraqlıdır. Bu nədir? Peç. Peç. Gördüyünüz kimi, hörmətli tamaşaçılar, proses. Necəsən? Sağ ol. Namanı yox, Əli. Mənim ex qonşumdur. Əli, sən nə iş görürsən? Mən burada şüşəsilənin... Onu bağlayırsan. Onu bağlayıram. Gəl sənə.
bağlı, arxasına bağlı, arxasına bağlı. Bax belə. Hər şey üstündə. Belə uçuzur. Farqa baxa bax. Bura bax, bura, bura, bura. Buraxacaq. Oturdu. Əla şüti var ha. Barkodu vurursan. Çox çətindir. Ha keçdi. Ver bağlayayım. Bağlamağı ver mənə. Olur mu nəsə sındırmısan, eləmirsən? Yox, yox. Olmuyor. Olursunsa mənim. Olursunsa, hə, bir daha başa düşdüm. Burada olmardım. Sıx. Sıx. Bas saxla. Bas saxla. Yaxşıdır? Yaxşıdır. Çıxar tamam. Yorulmayasan. Burada hörmət tamaşasında ön bamper yığılır. Burada montajını verirsiniz o tərəfə. Montajdır. Bura montajdır. Bu seriya maşınının hamısı geri qayıdacaq. Çünki mən əl vurmuşam. Sağ sol səhv elədim desən, hə? O tərəfində, hə? O tərəfində. Hələ bağışlayın. Vurul, mən uzaqlaşsam yaxşıdır. Qardaşı işə saldım. İşin həmişə olsun. Hələ bu gün o çalmanla məşğul olacaq. Və keçirik növbəti işlərə. Burada da şüşə qoyulur. Bəli, maşının ön və arxa şüşələri qoyulur. Salam əleyküm. Salam. Bir başa sal eləyim. Belə? Belə, arxa şüşələri. Bunun şüşəsi də İranda istehsal olunur da. Bəli. İran xaricdən nəsə alır bunun üçün, yoxsa? Bir dənə beynin. Beynin alır. Motor haradandır? Harandır? Motor da İran. İranındır. Maşallah, İran nə olarmış. Hə. Siz nə edirsiniz, qardaş? Germet qabırırsınız. Buyurun. Düşmə? Yox, yox, düşmə. Bıraq pedalı. Pedalı. Bıraxın. Bas, bas, bıraq. Getdi.
Alındı. Eyvallah. Buru. Açın bunu. O nədir? Test edirsən ona. Hə. Burdakı yapışdırıcıda yayır. Açın. Yox, yox. Buradan basın. Bura. Hə. Bunu aşağı eləyirik. Bu isə sıxmaq üçün. Hazır. Ayla. Ondan sonra kəmər atılır üstündəki sıx saxlasın yapışana qədər. Və bu prosesdən sonra hansıdır? Sonra arxa şüşə qoyulur. Bu prosesdən sonra yoxlama. Yoxlamadır. Orta yoxlama hissəsi də. Bu xəttin adı təzyinat. Təzyinat xəttinin yoxlama hissəsidir. Salam yorulmuyorsunuz. Necə yoxluyorsan? Necə yoxluyorsan bunu qardaş? Əvvəldən axla. Başda yoxlama, bir yerdə yoxlayaq. Bayaqdan mən də orada işlər görmüşəm, nəsə ola bilər də. Hər şey möhkəm. Əsas birinci yoxlanılır S irad, yəni safety irad. Safety dərəcəsində olan. Yəni o həyatı təhlükə daşıyan ehtiyat hissələrdir. Məsələn, ABS-dir, bəli, o tormuzun yağı oradan gedir. Lavo sistemdir, remendir. Bura hava xəttidir. Bəli. Hava xəttinin birinci stansiyasında maşının altında olan borular, tormuzun hava borusudur. Bəli, ABS-in borusudur. Yox, bu xəttin adı hava xəttidir. Yəni, burada maşın havada gedir. Bəli, maşının altı hissəsi. Hə, altı hissəsi yığılır. Benzin təninin boruları burada çəkilir. Yəni, ən vacib ehtiyat hissələrdir. Bunu qaldıraq yuxarı. Gəl, qardaş, ver. Qaldıraq havaya. Və gördüyünüz kimi avtomobil hörmətli tamaşaçılar qalxdı hava xəttinə və burada bu plastmaslar, kalçuklar bağlanır, salam biləkin, plastiklər bağlanır. Adın nədir qardaş? Pərvin. Sənin işin hava xətlərin bağlamaqdır. Gördüyünüz kimi arxa yay sistemi, ön yay sistemi, daha sonra benzin çəni, və artıq motor da əlavə olunur. Motor burada əlavə olunur. Hə? Və burada motor da əlavə olunur. İndi keçək bura. Hə, aydın. Artıq motor əlavə olunur burada, hə? Bəli. Mühərrik işləyə vəziyyətdədir. Motor əlavə olunur, mühərrik işlək vəziyyətə gətirilir final xəttində. Orada gətirilir, o bəli. Zaman keçək ora. Burada kurşitel sistemi, egzoz sistemi də bağlanılır. Maşının altında nə iş varsa, burada hər şey bu hava xəttində bağlanılır. Tamam. Görülməyəsiniz. Motor hazır gəlir, amma bəzi hissələr burada yığılır. Gördüyünüz kimi ön... Çox hissələr burada yığılır. Motor necə gəlir, istəyirsiniz onu göstərim. Göstərim. Hər şey ayrı aralıqda, dinamo. Motor belə gəlir, baxın. Dinaması ayrı gəlir. Bu
Motor özüdür, bu sürətlər qutusunun. Sürətlər qutusu baxın ayrı gəlir. Motor ayrıdır. Motor ayrı özü gəlir. Bəlkə burada montaj olur. Burada montaj olunur, hazır verilir artıq. Bəli, hazır verilir istehsal xəttinə. Salam əleyküm, yorulmayasınız. Yorulmayasınız. Artıq hazır maşındır da. Baxın. Yəni işə düşməyib. Hazır maşındır, amma indi işə salacaq bunu. Salam, salam. Görürsünüz, son hazırlıq işləri görür. Bu zavodun bugün hazırladığı neçənci maşındır? Bu 8-ci maşındır. Bugün hazırladığı 8-ci maşındır. Günün sonu da artıq. Bu proses açarın beyinə tanıtdırılmaz proses. Hələ indi tanıtdırır. Bəli. Beyinə tanıtdırsın, ha? Tanıdı. Maşın açarı budur. Üstündədir. İcazə ver, oturun. Bu full salon hesab olunur. Xeyr, bu sadəsidir. Bu fullu necə olur? SD-dir. Kondisioneri falan işləyir də. Hər şeyi var. Fullda nə olur bə? Dizaynında fərq var. Sunroofu var, lüku var. Hə, bunun lüku yox. Arxa kamerası var. Bunlarda radardır, onda əlavə kamera da var. Airbag-i 4 dənədir, bunda 2 dənədir. Sükanda bir də sağ tərəfdə. Full salonlarda isə arxa oturacaqlarda da var. Oturacaqlar olursa avtomatik tənzimlənir, hörmətli tamaşaçılar. Qardaş, doldur benzini. Hə, Aydın bəy. Bəli. Benzini vurdular, xotlaya bilərik də. Buyurun. Yallah, yasifdə. Görürsünüz. Götürdü. Əlayə kondisioneri super. Bəh, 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 bəh. Getdi. Siqnal yoxdur. Siqnal buradadır. Hə, hə. Çox mübarək. Çox mübarək. Hara gedirəm? Xeyirli olsun. Sağ. Sağa, sonra sağa. İndi biz bunun nəyini yoxlayacaq, tormozun falan da? Biz, bizdə mütəxəssislər var artıq. Oradadır. Necə yoxlamaq lazımdır, bəli bilirlər. Yox, içərdədir. İndi siz sürdüyünüzə görə. Sürürüm mən, bilirəm mən də. Tormozun buradan, falan. Aha. Buradan sağa. We'll be right back.
Əla, testdən əla çıxır. Kondisioneri də əla. Maşının sürətinə söz ola bilməz. Avtomobil verilişinə oxşadı. Super. Təşəkkür edirəm. Məmnun olduq bizdə. Minnətdarıq sizə. Sağ olun, bu şərait yaratdınız və bir gün biz Xəzər Avtomobil Zavodunda Neftçalada işləmişə var dedik. Sevindiriz. Bundan sonra da testlər var. Yəqin ki, vaxt yoxdur, yoxdur. Yoruldum mən. Hə, belə, o kim var? O işləyən var da bu test bəli, işində. Bəli, o maaş alır da maşın sürməyə görə. Hə? Gəlir burada sürür, elir, test bəli, edir. Bəli. Təkdə sürmür. O sürəndən sonra alt yoxlayır. Altın üstün, hə. Bəli, hər yerin başa düşdüm. Nə testlər qaldı? Su testi qaldı. Yağış yağmağın qədər. Bəli, yağış yağış. Hədə suyu vurasın sizinə. Sens- oldu, sağ olun, sağ təşəkkür edirik. Təşəkkür edirik. İşiniz həmişə olsun. Sağ olun. Firsuda bu mənə çəkiləcək yoruq, hədiyə. Gedim. Hə, siz mən düşün, hə, düşün, mən gedim. Mən aparmırsan içəri. Ya, siz düşün, mən gözləyəm. İki nəfər var, şey gedirəm axı. Hə, yaxşı. 10 matdan gedim, gedim. Yaxşı, sağ olun. Sağ olun. Şüşələr bağlandı. İndi isə su testinə giririk. Görəyə maşın su bıraxır yoxsa yox. Baxın, maşın 0 kilometr idi, 6 kilometr sürmüşəm. Gördüyün kimi, hər tərəfdən su vurulur. Beləliklə gördüyünüz kimi maşın su testindən də uğurlu çıxdı. I'm in pieces like a puzzle, scattered all around this room.